Haşırlar gelsin. Merhamete layıktır.
Paşam bir nefer şahs takirle huzura izin ister. Ye gelsin. Paşam. Düz Mahmut! Geri! Geri! Paşam, düz 7 ildir ki garip terk-i vətən olubdur. Deyirəm paşam, onun gözü yolda qalanı var. Qızın atası da qızın özgəsinə ərə verir. Bəlkə izin verəsən paşam, aşıq qəribə getsin, yoxsa nakam qalanlar paşam. Aparın mənə etdiyi xidmətlərinə görə aşıq qəribə 40 kisə qızıl verir. Var ol paşam. Çox yaşasın sən, yaşasın qayıb, yaşasın şəhərdən. Yaşasın sən, yaşasın qayıb, yaşasın şəhərdən. Bugün doğumdan bir haber çıkmadı.
Borca olsun ay, borca olsun.